Sürətli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mövzu kükürt trioksit ve sulfa turşusudur. Mövzu üzere nəzərdən keçirmeli olduğumuz alt başlıqları ekranda görürsünüz. İndi isə kükürt trioksit molekulunun quruluşu ilə mövzumuza başlayaq. Kükürt trioksit burada gördüyünüz kimi bir müstəfi bucağa malikdir ve oksijen atomları arasında kalan bucağın kıymeti 120 derecedir. Burada ise biz onun küre mil modelini ve ikiqat rabitelerinin gösterildiği bir başka modelini görürük. Formunu daha doğrusu. Buradan gördüğünüz gibi bu molekul polar olabilmez. Çünkü simetrik molekulların polar olmaması hakkında biz kimyevi rabite dersinde danışmıştık. Eğer hemen hissiyattan çıkıpsa video çarxımızı izleyebilirsiniz. Alınma üsullarıyla başlayırıq. Laboratoriyada bu şekilde deməli, disulfatların qızdırılması nəticəsində sulfatları almaq mümkündür. Burada isə sulfat duzlarının qızdırılması nəticəsində SO3 qazını alırıq. Burada alüminium sulfatdan eyni şəkildə SO3 qazı alınır. Burada SO2 qazı oksigen iştirakında, vanadium 5 oksid katalizatorun iştirakında SO3 qazına çevrilir. Bu qeyd etmək lazımdır ki, bu reaksiya əsasən sənayedə aparılır. Və sənaye demişkən, sənayedə metalların kükürlü birləşmələr, yəni bu şəkildə birləşmələr oksigen iştirakında yandırılır. Bu zaman metallurgiya özü üçün metal oksidi, sulfat turşusu istisalı isə özü üçün SO2 əldə edir və hər iki tərəf üçün qazanslı bir prosesdir və buradan enerji də ayrılmış olur. Sonra SO2 oksigen iştirakında katalizatorla, burada qeyd etdiyi həmin katalizatoru yandırılır və nəticədə SO3 qazı əmələ gəlir. Buna katalitik oksidləşmə deyilir bu arada. Burada isə SO3 qazının su tərəfindən udulması və sulfat turşunun alınmasını görürsünüz. Burada deməli bu hissədə gördükləriniz SO3-ün alınmasıdır. Bu hissədə gördüyünüz 3 reaksiya bir yerdə isə sulfat turşusunun öz alınma üsuludur. Yəni biz alınması dediyimiz zaman həm sulfat turşusunun alınmasını, həm də SO3-ün alınmasını nəzərdən keçirdik. Təbii ki, alınmasının praktik tərəflərinə də növbəti slaytlarda baxırıq. Və indi fiziki xassələrindən danışırıq. Bu gördüyünüz SO3-dür. Oleum deyirik. Oleum demirik əslində. SO3-ün SO3 sulfat turşusu ilə bir yerdə çox qatı məhlul əmələ gətirir. Və nə zaman oleum olur, nə zaman pirosulfat turşusu olur, bunun haqqında indi növbəti slaytda danışacaq. Ümumiyyətlə SO3-dən danışanda bilməlisiniz ki, SO3 bu şəkildə bir buzlu bir maddədir. Tüstülənir, su uducudur, çox güclü higroskopikdir yeri gəlmişkən. Və bu maddə, yəni SO3-dür. Baxaraq bilirsiniz, artıq əlavə məlumatı düşünürəm ki, ehtiyac yoxdur. Və burada kükürt trioksid və kimyəvi xassələrinə gəlir onun. Turşu oksid olduğu üçün təcrübli deyil, su ilə reaksiyaya girəcək və uyğun turşunu əmələ gətirəcək. Əsas oksidlə reaksiyaya girməsi də təcrübli deyil. Çünki əgər o turşu oksididirsə, əsas oksidlərinə aid məsəl ki, reaksiyaya girməlidir. Və eyni şəkildə əsaslarla reaksiyaya girəcək və buradan da bilirsiniz ki, iki sıra duzlar əmələ gətirə bilər. Nələr əmələ gətirə bilər? Sulfatlar və hidrosulfatlar. Mı acaba? Hani bu? Bəli, təbii ki, bu reaksiya dediyimiz kimi turşu ilə əsasın arasında gedən reaksiyaya aiddir. Burada nə var? SO3 ilə fosforun reaksiyası var. P2O3 əmələ gəlir və yenə də SO2 əmələ gəlir. SO3-ün kalium yodid ilə reaksiyası da maraqlıdır. Yod və kalium sulfit əmələ gəlir. Burada şəkərin suyunun necə udulmasını görürsünüz. Ümumiyyətlə, SO3 biz az öncə qeyd etdik ki, higroskopik bir maddədir. Ona görə də üzüm maddələrinin tərkibindən suyu udur. Fikir verin, SO3 vurulsun 11 molekulsu şəklində suyu üzüm maddə tərkibindən çıxarır və nəticədə 12 karbon, burada gördüyünüz həmin 12 karbondur, kömürləşmə nəticəsində karbon kimi qalırlar və burada isə SO3 görürsünüz parçalanır, 600 dərəcə C-yə qədər qızdırıldığı zaman SO3 SO2-yə çevrilir və oksigen ayırır. İndi isə sulfat turşusunun molekul quruluşu ilə tanış olaq. Bu gördüyünüz molekul sulfat turşusudur. Bir kükürt, 4 oksigen və 2 hidrogen var. Onu bu şəkildə də göstərmək olar. Kükürt, 4 oksigeni və 2 hidrogeni ilə birlikdə sulfat turşusudur. İndi isə alınmasından danışaq. Sulfat turşusunun sənayedə alınması haqqında bizim video çarxımız var. 7 dekabr 2017-ci ildə 6 dəqiqə 23 saniyəlik bir video çarx tərcümə etmişik. Yeri gəlmişdən Azərbaycan dilindədir. Elə internetdən sulfat turşusu istehsal yazan kimi, axırdakı hırını yazmasanız da olar, o video çıxır. Siz onu oradan məsləhətdir ki, izleyin. Çünki orada yetərincə dərin məlumatı var və hər şey əyanı şəkildə izah olunub. Yəni bu slaytda o effektivlikdə bir izah vermək biraz çətin olardı deyə mən video çarxı sizə göstərdim.
İndi isə duru sulfat turşusunun kimyəvi xassələri ilə başlayaq. Bilirsiniz ki, duru sulfat turşusu iyonlarına ayrılır, yəni dissosiasiya eləyir. Qeyd edək ki, dissosiasiya etmə xüsusiyyəti qat sulfat turşusunda yoxdur. Ona görə də qat sulfat turşusu durudan fərqli olaraq elektrik cərəyanını da keçirmir. Davam edərək, duru sulfat turşusunun metallar ve metal oksidleri ile reaksiyalarını görürsünüz burada. Metallarla reaksiyada hidrogen, metal oksidleriyle reaksiyada ise su əmələ gəlir. Burada ise biz əsaslarla reaksiyasını görürük. Burada fikir verin, kalium hidroksidlə HKSO4-ün reaksiyasını görürük. Burada kalium sulfat ve su əmələ gəldi. Həmçinin duzlarla reaksiyası. Bu duzlarla reaksiyanın şərti oldu ki, məhsullardan biri çöküntü olmalıdır veya qaz olmalıdır veya dissosiasiya eləyən maddə olmalıdır. Əsasən burada çöküntümüz var. Baryum sulfat ve ona göre de bu reaksiyaya gitmiş hesab olunur. Ve burada amoniak var, sulfat turşusundan reaksiyaya girir ve amonium sulfat əmələ getirir. İndi isə qatı sulfat turşusunun kimyəvi xassələrindən danışırıq. Qatı sulfat turşusunun ən maraqlı reaksiyası metallarla reaksiyasıdır. Metal əgər aktiv metaldırsa, misal üçün natriumdursa, bu zaman reaksiya məhsulu H2S-dir. Metal əgər pasiv metaldırsa, reaksiya qızdırıldıqda gedir, yuxarıda adi şəraitdə gedirdi və bu zaman reaksiya məhsulu SO2-dir. Əgər reaksiya orta aktivlikdə bir metalla gedirsə, məsələn sinklə, bu zaman alınan məhsul turşunun qatlığından asılıdır. Turşu durulaşdıqca turşunun reduksiyası bir o qədər daha dərin baş verir. Turşunun dərin reduksiyası nədir? Yeri gəlmişkən bunu da qeyd edək. Turşunun dərin reduksiyası dedikdə kükürdün dərəcəsinə baxırıq, oksidləşmə dərəcəsinə. Məsəl üçün burada kükürd müsbət 6-dır. Mən bunu yazana qədər həmişə işgəncə çəkirəm və mouse da mənlə bir yerdə müsbət 6 şükür yazdıq. Müsbət 6-dır. Burada isə kükürdün oksidləşmə dərəcəsi neçədir? 0-dır. Yuxarıda neçədir? Yuxarıda müsbət 4-dür. Aşağıda neçədir? Aşağıda isə mənfi 2-dir. Fikir verirsiniz sizə, müsbət 6-dan mənfi 2-yə də getmiyorlar, 0-a da getmiyorlar, müsbət 4-ə də getmiyorlar. Hansı daha dərin reduksiyadır? Təbii ki, bu. Çünki özünüz bilirsiniz ki, müsbət 6-dan mənfi 2-yə gəlmək daha dərin reduksiyadır. Nəyin ki, müsbət 4-ə gəlmək və ya nəyin ki, 0-a gəlmək. Əgər bu mövzunu unudursunuzsa, oksidləşmə reduksiya reaksiyaları haqqında olan video çarxımız var. Həmin video çarxı izləyin və tam oksidləşmə, tam reduksiya nədir onu da orada aydınlaşdırın. Çünki bir çox testlərin şərtində verilir ki, misal üçün sulfat turşusunun tam reduksiya məhsulunu və ya tam oksidləşmə məhsulu, təbii ki, sulfat turşusunun özüdür, bu gülməli olardı bunu demək, və ya natamam reduksiya məhsullarını göstərin. Bunun üçün siz bilməlisiniz ki, nə zaman reduksiya tam baş verir, nə zaman natamam baş verir. Yəni, belə deyək, element özünün göstərə bildiyi minimum oksidləşmə dərəcəsinə gedirsə, bu zaman tam reduksiya baş verir. Element özünün göstərə bildiyi maksimum oksidləşmə dərəcəsindədirsə, bu zaman da tam oksidləşmə baş verib deməkdir. Burada isə biz karbonun sulfat turşusu reaksiyasını görürük və CO2-SO2 su əmələ gəlir. Kalium yodid də sulfat turşusundan qatı ilə çox yaxşı münasibətlərdə olur. Buradan H2S qazı əmələ gəlir. Bunu qeyd edək və qeyd edək ki, bu reaksiya tək deyil. Biz bunu həmçinin halogenlər məhsulundan nəzərdən keçirmişdik. Halogen duzlarını bir-birindən fərqləndirmək üçün qeyd elədik ki, yodid duzları H2S əmələ gətirir və məhlulu yodun bənövşəyi rənginə boyuyur. Bunun haqqında da yaddan çıxan nəsə varsa halogenlər videosuna gözləyirik sizi də. Və sulfat turşusu özünə su birləşdirir, higroskopik olduğu üçün və bu zaman enerji də ayrılır və gördüyünüz kimi sulfat turşusu suyu özünə artıq birləşdirib. Və üzü maddələri susuzlaşdırırlar. Susuzlaşdırma nə deməkdir? Üzü maddənin tərkibindəki suyu götürür. Fikir verin, burada su molekulları var idi və bu su molekulları ayrıldı, çıxdı bura. Riyazi olaraq hesablaya bilirsiniz. 11-i 2-yə vuranda 22, 22 buradadır. 11-i 1-ə vuranda 11, bu da buradadır. Deməli, bu su molekulların hamısı buradan ayrılıb keçiblər sulfat turşusunun yanına. Yerdə nə qalıb? 12 dənə karbon qalıb. Onlar da buradadırlar. Və burada isə bir üzvi turşu var, qarışqa turşusu. Qat sulfat turşusundan o da nəsibini alıb və nəyə çevrilir? CO-ya. Ümumiyyətlə, qat sulfat turşusunun təsiri ilə susuzlaşma təkcə bunlarda yox, bir çox üzvi maddələrdə baş verə bilir və bu üzvi sintezdə çox istifadə olunan metodlardan da biri deyə gəlmişkən. Burada isə duzlarla reaksiyası var sulfat turşusunun. Burada əsas şərti bilirsiniz, yəni alınan duzumuz çöküntü olmalıdır. Buradan da baryum sulfat alınıb və bu çöküntüdür. Yer gəlmişkən baryum sulfat həmçinin SO4-2-mənfi ionunu təyin edir. SO4-2-mənfi ion nədir? O haradan çıxdı desəniz, baxın bu H2SO4-dən hidrogenləri qoyun qırağa, misal üçün. Burada nə qalır? SO4-2-mənfi qalır və buna deyirəm SO4-2-mənfi ionu.
Ve HCSO4 SO3 ile tezden reaksiyaya girir ve burada gördüğünüz gibi disulfat turşusunu emre getirir. Ve bu turşu hakkında deyilisi oldu ki, burada SO3'ün miqdarı bir adet olduqda bu turşu əmələ gəlir. Əgər burada SO3'ün miqdarı N-say da olsa, bu zaman artıq keçir olur oleum. Yəni oleumun ilkin mərhələdə formulu budur, amma sonra oleumda SO3'ün miqdarı artdığı üçün oleum daha da qatlaşır, yəni bunu keçir. Bu şəkildə bunu aydınlaşdırmaq lazımdır. Yəni belə deyək, sulfat turşusu vurulsun, N molekulu SO3 oleumdur. Bu formul yazılırsa, yəni HKSKO7 yazılırsa, bu artıq oleum deyil. Yəni oleuma keçirik yavaş-yavaş, bu cür başa düşək. Və natrium xlorid, duzlu, xörək duzu, qat sulfat turşusu ilə təsir etdiyiniz zaman ona da natrium sulfat əmələ gəlir və hidrogen xlorid qazı ayrılır buradan. Bu da bildiyiniz kimi bir turşunun digər turşunu sıxışdırıb çıxarmasıdır. Bu da gördüyünüz kimi xlorid turşusunu uçucu olduğu üçün, yeri gəlmişdir, bunu da oxuna qeyd edək, uçucu olduğu üçün onu duzun tərkibindən sıxışdırıb çıxarıb. Və burada nə var? Natrium nitrat var. Sulfat turşusu ilə reaksiyaya girir. Natrium hidrosulfat və HNO3 əmələ gəlir. Bu da bu şəkildə. Yenə də gördüyünüz kimi sulfat turşusu nitrat turşusunu fikir verin, duzun tərkibindən sıxışdırıb çıxardı. İndi sulfat turşusunun metallarla reaksiyasına demişdik. Ona aid bir slaydımız olacaq. Burada fikir verin, metalların fəallıq sırasını vermişik. Lityum, kalium, kalsium, natrium, magnezium, alüminium, mangan, sink, krom, demir, nikel, qalay, qurşun, hidrogen yoxdur burada, çünki metalların sırasıdır. Və mis, civə və gümüşü verdik burada yuxarıda. Aşağıda isə nə edirik? Aşağıda sulfat turşusu haqqında məlumat yazırıq. Dur sulfat turşusunun reaksiya məhsulları burada görünəcək. Həmən deyəsən, qələm yerinə qoymalıyam. Bəli, duru sulfat turşusu ilə reaksiya məhsulları burada görünəcək. Qat sulfat turşusu ilə reaksiya məhsulları isə, bax, bu hissədə görünəcək. İndi baxaq. Deyirik ki, lityumdan quruşuna qədər olan metallar, yəni aktiv və orta aktiv metallar, duru sulfat turşusuna reaksiya girdikdə hidrogen ayrılırlar. Amma pasiv metallar duru sulfat turşusuna reaksiya girmirlər. Fikir verirsinizmi? Reaksiya girmir. İndi isə, burada biz həmin o aktiv və orta aktiv metalları yenə iki yerə bölürük. Aktiv metalları ayırırıq, orta aktiv metalları ayrı hissəyə ayırdıq, qoyduq və davam edirik. Qat sulfat turşusu ilə aktiv metallar HKS ayırır. Bunun haqqında biz az öncə danışmışdıq. Qat sulfat turşusu ilə orta aktiv metallar isə turşunun qatlığından asılı olaraq həm SO2, həm kükürt, həm də HKS əmələ gətirə bilər. Siz də burada turşu durulaşdıqca hansı məhsulun çıxımı artır? Turşu durulaşdıqca metal onu daha yaxşı reduksiya etdiyi üçün, bəli, HKS-in miqdarı artır. Turşu qatlaşdıqca isə SO2-nin miqdarı artır. Və metal sizcə pasivləşdikcə hansının miqdarı artır? Təbii ki, metal pasivləşdikcə SO2-nin miqdarı artır. Metal aktivləşdikcə HKS-ə doğru çıxım artır. Ona görə fikir verin, burada həm metalın aktivliyi, həm turşun qatlığı təsir etdiyi üçün konkret bir məhsul yoxdur. Və biz bu üç məhsulun üçün də bura yazırıq. Və burada nə var? SO2 ayrılır. Nə zaman ayrılır SO2? Qatı sulfat turşusu pasiv metallarından, yəni mis, civə və gümüş kimi metallarla reaksiyaya girdiyi zaman da əmələ gəlir nə? SO2. İndi isə qatı sulfat turşusu haqqında iki dənə vacib məqam var. Birincisində deyirik ki, alüminium, xrom, dəmir və nikeli pasivləşdirir. Qatı sulfat turşusu, bunu bilməliyik. Və ikincisi isə qatı sulfat turşusu quruşun reaksiyaya girdiyi zaman normal duz yox, turş duz əmələ gətirir. Bunu da bilmək lazımdır. Belə. Davam edirik. İndi isə sulfat turşusunun tətbiqindən danışırıq. Sonuncu slaydımız olmalıdır. Sulfat turşusunun tətbiqi, burada fikir verin, fosfor tərkibli gübrələrin alınması. Bəli, təcrübəli deyil. Yəni, sulfat turşusu fosfor tərkibli gübrələrin alınmasında istifadə olunur. Özə böyük miqdarda, 50%-ə yaxın. Sonra başqa fosfatların alınmasında istifadə olunur 6%, metalların işlənməsində istifadə olunur 10%, liflərin alınmasında 5%, florid turşusunun alınmasında istifadə olunur 2%. Təbii ki, bu ümumi dünyada istehsal olan sulfat turşusundan söhbət gedir. Və burada boyaların və pigmentlərin alınmasında 2%, kağız istehsalında 1% sərf olunur və bütün qalan başqa tətbiq sahələri də hamısı bir yerdə götürür 24%-ni. Və bu tətbiq sahələrinin içində ən xoşuma gələn barutdur.
Barıtda fikir verin. Qara barıtın yanma reaksiyasını burada görürsünüz. Qara barıt ümumiyyətlə ən qədim demək olar ki, pirotexniki vasitədir. Qara barıtın tərkibində fikir verin. Kalinitrat var, kükürt var və karbon, yəni kömür var. Bu da ən qədim pirotexniki vasitədir. Yeri gəlmişkən bunu da izah edeyim. Niyə qara barut? Çünki başqa barut da mı var? Bəli. Çünki tüsüz barut da var və qara barut o birisi barutlardan fərqləndirmək üçün onun adına qara barut deyirik. Niyə qara barut? Onun da qara rəngi əsasən tərkibindəki kömür ona o qara rəngi verdiyi üçün adı da oradan gəlir. Qara barut deyirik. Və düşünürəm ki slayt burada bitdi. Bəli. Quizi unutmuşsunuz. Quizdən mütləq baxın. 80%-dən aşağı sənədçiləriniz qayıdın videonu bir də izləyin. Digərlərdəki, yəni bilirsiniz artıq, biz davam edirik və burada bitiririk. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.